Bildiririk ki, şikayetçi Mövlayev Ceyhunun mülkiyyətində olan torpaq sahəsinin ölçüləri torpaq islahatı zamanı düzgün göstərilməmişdir. Qeyd edilən torpaq sahəsinin dövlət aktında göstərilən ölçüləri ilə faktiki vəziyyət arasında fərq yaranmışdır. Mövlayev Ceyhun Tofiqoğlu torpaq mübahisəsində olduğu qonşusu Allahverdiyev Rafael Emiloğluna qarşı iddia ərizəsi ilə Bərdə rayon məhkəməsinə müraciət edərək Bərdə rayon Hacılı kəndində yerləşən 1.44 hektar torpaq sahəsinin 11 sot hissəsinin Rafael Allahverdiyevin mülkiyyətindən çıxarılmasına, torpaq üzərində mülkiyyət hüquqlarını pozan hərəkətlərin qanunsuz hesab edilməsinə, həmin torpaq sahəsinin istifadəsinə qaytarılmasına dair qətnamə qəbul olunmasını xahiş etmişdir. Mütəxəssis qarşısında qoyulmuş sualların cavablandırılması 7 saylı Bərdə ərazi idarəsi tərəfindən təmin ediləcəkdir. Qeyd edək ki, daşınmaz əmlakın dövlət reyestri haqqında Azərbaycan Respublikasının qanununun 2.4-cü maddəsinə əsasən hüquqların dövlət qeydiyyatı ilə bağlı mübahisələr məhkəmə qaydasında həll olunur. Göründüyü kimi qeyd olunan məsələ məhkəmə araşdırılması predmetidir və iş üzrə qəbul ediləcək yekun məhkəmə qərarına uyğun olaraq qanuna müvafiq tədbirlər görüləcəkdir.